Bugün Ramiz Qəmbərin ölümündən 30 il keçir. AXCP fəalları onun simvolik məzarını ziyarətə gəliblər. Amma burada da polis müdaxiləsi var, gördüyünüz kimi. Açıq havada da deyir ki, budur, budur. Cənab Vilayət Eyvazov, Cənab Ehsan Zahidov, baxın siz bu polkovnikizə baxın. Açıq havada deyir ki, ziyarət olmaz. Cənab Ehsan Zahidov, Cənab Elşad Hacıyev, canlı yayım gedir. Baxın, siz görürəm, bax, Daxili İşlər Nazirliyi izləyir səhifəni. Baxın, baxın, görün, sizin polkovnikiz nə eləyir? Deyir, 10 nəfərdən, bu, xayiş edirəm, canlı yayında özünüzü təqdim edin. Cənab polkovnik, özünüzü təqdim edin. Cənab polkovnik. Deyirəm, gedin ziyarətimizə eləyin, açın olun. Özünüzü təqdim edin, görün, siz kimsiniz? 10 nəfər məsələsi haradan çıxıb? Siz kimsiniz? Siz kimsiniz? O yanaqda bu görsünüz. Amma bir işlə qoca çıxı dağılışmış. Biz şəhidin qəbrini ziyarət eləməyə gəldik. Gəlin burada. Bax, görün nə eləyirlər. Neçə gün əvvəl şəhərin mərkəzində, hər yerdə nə qədər tədbirlər keçirir. Heç birinə müdaxilə eləmir. Yenə də 10 nəfər məsələsi burada özünü göstərir. Qandadır, qandadır. Hakimiyyətin buna görə. Hakimiyyətə hər şey olar. Ha, keçin deyir, lan. Keçin. Kim verdi qadə? Keçin, hə. Qara millətə olmaz. Gəlin, bırax gəlsin. Siz kimsiniz? Siz özünüzü təqdim edin. Canlı yayımdır. Xahiş edirəm, təqdim edin. Canlı yayımda özünüzü təqdim edin. Kimsiniz? Məhəmməd bəy, xahiş edirəm bugünkü, yəni bu ziyarət haqqında danışardınız və baş verənlər var. Azərbaycan Rəsul Milli Qəhrəmanı Şuşa Batalyonunun, özü müdafiə batalyonunun qəhrəman komandiri Ramiz Qəmbərovun bugün anım günüdür, şəhid olan günüdür. Hansı ki, həmən Ramiz bəydir ki, demiş ki, mənim meydim üstündən gedib Şuşa alalı, həqiqə də elə də oldu. Ramiz bəyin sağlığında Şuşaya heç bir düşmən ayağı dəyməmişdir. İndi biz bura ziyarət eləmək üçün görüşmüşük, 30-40 nəfər arası adamıq. 2 dəqiqə ziyarəti bizə burada xor görürlər, biz saxlayıblar ki, siz onun gedibən. Hansı ki, özünüz bildiniz də ki, hətta qapalı məkandan da, necə deyərlər, toplaşma haqqıdır, yəni qadağa götürülübdür. İndi çox mübahisə, halbuki lazım gördük, 2 dəqiqə biz ziyarətimizə çıxıb gedirik. Belə bir qəhrəmanı qəbrini ziyarət deməyə bizə, necə deyərlər, icazə vermirlər.
əzanlarını danışa bilməmişəm. Bizim burada bu xalq kim necə qarşılamalıdır? Demədilər ki, sağ olun ki, gəlib belə qəhrəmanı bu gün anım gününü siz qeyd edirsiniz. Amma buna bizə mane olurlar. Babək bəy, siz həm də özünüz də döyüşçü olmuşsunuz, həmin dövrdə döyüşmüşsünüz. Siz nə deyə bilərsiniz? Əziz yəni, dostlar, ziyarət iştirakçıları, bu gün Şuşanın qəhrəmanı, nə qədər ki, o sağ idi, düşmən ayağı Şuşaya dəyə bilmirdi. Həmin qəhrəman Ramiz Qəmbərovun bu gün anım günüdür, dünyadan köçdüyü gündür. Hansı ki, Ramiz Qəmbərovun dəfnindən çox az bir müddət sonra Şuşa düşmənlər tərəfindən həm də daxili düşmənlərin satqınlığı nəticəsində düşmənə təslim edildi. Ramiz Qəmbərov doğrudan da bir qəhrəmandı. Mən bir Qarabağ qazisi kimi, döyüş iştirakçısı kimi o zaman məhdud və çətin imkanlar daxilində nizami ordunun olmadığı bir zamanda Azərbaycanın qeyrətli oğlanlarından, qızlarından təşkil olunmuş batalyonlar, birliklər sayəsində vətən müdafiə olunurdu. Mən də həmin zamanlarda vətənin müdafiəsinə gedən şəxslərdən biri olmuşam. Müharibənin ağrılı, acılı, çətin, məşəqqətli sözləyəm. Özüm də həmin zamanların iştirakçısıyam. Ramiz Qəmbərov doğrudan da qəhrəmanlıq səlnaməsi yaradan igidlərimizdən çox